Çarşının efirində işıqlandırılan daha bir problem həllini tapıb. Belə ki, bir müddət əvvəl 3 övladı olsa da kirayələrdə qalan ahıl şəxsin qocalar evinə yerləşmək istəyi artıq reallaşıb. Çingiz dayının bizi bu qədər səbirsizliklə gözlədiyini təxmin etmirdim. Əşyalarını yığıb hazır dayanan qəhrəmanımız həyəcanlı idi. Təəssüf ki, digər bir təxminimdə də yanılmışdım. Əslində fikirləşirdim ki, onun qocalar evinə yola salmağa ən azı 2 qız övladından biri gələr. Amma dediyim kimi yanılmışdım. Çingiz dayının qocalar evinə qapı bir qoğuşçu yola salırdı. O da kameranın müşayiəti olmadan. Səmir, yaxınlaşsın. Yol boyu Çingiz dayı ilə maraqlı söhbətimiz də oldu. Deyirdi ki, qocalar evində kitab yazacam. Adını da artıq qoymuşdu kitabın. Bəxtsiz bəxtəvər. Dediyinə görə bəxti körpəlikdən gətirməyib. Valideynləri boşandığından anası 5 uşağa baxa bilməyib və onunla qardaşını uşaq evinə qoyub. 6 yaşından 14 yaşına kimi isə internat məktəbində təhsil alıb. Sonradan qaçıb oradan. Bir vaxtlar Bakının 5 ən yaxşı bukinistlərindən biri olub Çingiz dayı. Elə söhbətimizin bu yerində sürücümüz artıq ünvana çatdığımızı deyir. Budur, artıq qocalar evinin qarşısındayıq. İçəri daxil oluruq. Çingiz dayı artıq sakin olduğu qocalar evinə girər-girməz diqqətini kitablara çəkir. Gəlişimizdən xəbər tutan direktor Qətibə xanıma da ilk suallarından biri məhz kitablarla bağlı olur. Maraqlanır ki, bu kitablardan hamı istifadə edə bilərmi? Qətibə xanım isə təmkinlə Çingiz dayının bütün suallarını cavablandırandan sonra onu qalacağı otağı ilə tanış edir. Görürsünüz, dövlətimiz nə gözəl şəraitli evlər. Sizlər üçün belə otaq var. Gözləmirdim ki, belə olar. Yox, bundan da gözəl otaq var. Öyrəndik ki, ahıl şəxslər üçün sosial xidmət müəssisəsinin ümumilikdə 221 sakini var ki, onlar da bazar günü istisna olmaqla qalan bütün günlərini burada keçirirlər. Bunlar öz aldıqları pensiyaları özləri xərcləyirlər. İndi biz Çingiz müəllimi qəbul eləyəndə biz xüsusi bizdə forma var. O formanı Çingiz müəllim dolduracaq, yazacaq ki, pensiya kartım özümdədir və yaxud övladımdadır. Amma qanun yol verir ki, özündə olsun. Burada gün ərzində 3 dəfə yemək yeyirlər bunlar. Gözəl bu şəraitdə gəzirlər, dincəlirlər. Belə gözəl qarşıladılar, kitablar var. Burada həm işləmək, yazmaq da olar, həm oxumaq da olar. Allah canlarını mən elə bildim, əzizlərim məni qarşıladılar həqiqətən. Övladlarınız üçün bəs necə darıxmayacaqsınız, gələcəklərmi sizinlə görüşə suallarına Çingiz dayı bir qədər fikrə gedəndən sonra cavab verir ki, gələcəklər, mütləq gələcəklər. Hərçənd ki, deyəsən, özü də dediyi sözə inanmırdı. Biz isə inanaq. İnanaq ki, internatda uşaqlığı keçən Çingiz dayını övladları qocalar evində yalnız buraxmaz. Samir İbrahim qızı Səfər Nəzirov, Carçı.